Biz layihə çərçivəsində 4 günlük jurnalistika kurslarını bitirdik və onun finalı olaraq bugün Marneuli'yə, Marneuli Radyonun qonağı olmağa gəldik. Gələrək öz bilik və bacarıqlarımızı sərgilədik. Beləliklə, bu 4 gün çərçivəsində öyrəndiyimiz hər şeyi bugün tətbiq elədik. Küçələrinə düşdük, əhalinin problemləri ilə maraqlandıq. Bugünün aktual mövzusu, aktual problemləri haqqında xalqla sorğu keçirdik. Məlumatlarla bugün Marneuli Radyonun canlı efirində əldə etdiyimiz məlumatları xəbər halına gətirərək xalqa yayınladıq. Beləliklə, bugün Marneuli Radyonun bir günlük jurnalistləri, əməkdaşları biz olduq.